Maşın satmırıq axı qiymət qoyaq. Vabşi heç neçə. Elə şey soruşmurlar oğul. Qəşən yoğlansan, cavan oğlansan. Maşınla maraqlanırsan başa düşdüm. Allah sana da qismət eləsin. Bir axsaqqal kimi sana demək borcumdur. Əvvəla böyün yanında sigaret çəkməzlər. Dədənin yanında sigaret çəkməzsən yəqin. Mən çəkirəm. Sən çəkirsən yaxşı edirsən. Yaxşı edirsən amma düz eləmirsən. İstəyirsən Pavarovskomu başa salım səni. Sağ ol. Dur vızqır buradan. Sifatına bax, löhbatanın kurğuna oxşuyur.